Azərbaycanlı iş adamı Mübariz Mənsimovun növbəti yatırımlarından və ən böyük yatırımlarından daha birisi Bakı Plaza. Artıq İstanbulun mərkəzində Azərbaycanın paytaxtının adını daşıyan bir otel də var. 7 ulduzu olan və dünyanın 3 tane ən böyük brendin adını bir araya gətirən bu otelin qarşısında artıq bugündən etibarən Azərbaycan bayrağı da dalğalanacaq. Bu oteli Azərbaycanla bağlayan bir tek adı olmadı. Bu haqda az sonra. Əvvəlcə açılış gecəsinin ən maraqlı anları. Hayırlı olsun. İstanbul'un ülkemize ve dünyamıza nice başarılı hizmetler. Hep birlikte böyle bakabiliriz. Evet, hep birlikte. Kamera burada izle Kerim. Hadi, bismillah. Teşekkür ederim. Türkiye'nin Medeniyet ve Turizm Naziri Ertuğrul Günay'ın xeyir duasına sonra Azərbaycanlı iş adamı Mübariz Mənsimovun ev sahiplik etdiyi otelin açılışı oldu. Turizmde yatırımları ile dikkat çeken Paymani Şirketler Grubu'nun 150 milyon dolara başa gelen oteli dünyada ikinci, Avropada ise birincidir. 2003-cü ildə Əl-Qaida terror təşkilatı tərəfindən partladılan HSBC Bankının müdürlük binası İstanbulun ən bağlı və ən prestijli butik otelinə döndü. Açılış gecəsinə siyasət, iş, sənət, idman dünyasının önəmli adları qatıldı. Mübariz Mənsimovun ev sahibliyi etdiyi açılış gecəsində Azərbaycanın Sənaye və Energetika Naziri Natiq Əliyev, Azərbaycanın Rusiyadakı Fövqəladə və Səlahiyyətli Səfiri Polad Bülbüloğlu, Azərbaycanın Ankara'daki Səfiri Faiq Bağırov, İSR Holding Yönetim Başkanı İskender Xəlilov, eləcə də Türkiyənin dövlət məmurları və elitası iştirak etdi. Gecənin aparıcısı Beyazit Öztürk və Saray Sevər oldu. Üç brendi, Çipriyani, Espa və Bilyoner Klubunun bir araya gətirilməsini böyük uğur sayan nazir, İstanbulun Avropa mədəniyyət paytaxtı yox, artıq dünya mədəniyyət mərkəzinə çevrildiyini dedi. Həm otellerimizin kalitesi, həm öğren yerlerimizin kalitesi, həm müzelerimizin kalitesi artık bunu, Türkiye'nin tarihi, doğası bunu hak etmeye başladı. Bütün bu güzellikleri ülkemize kazandıran arkadaşlarımıza, yatırımcılarımıza ve bütün bu projede emek veren herkese ülkem adına içten teşekkürlerimi sunuyorum. Hepinizi sevgiyle ve saygıyla selamlıyorum. İşgüzar səfərdə olan Azərbaycanın Sənaye və Energetika Naziri Natiq Əliyev açılış günündə İstanbulda olduğunu və Bakı Plazanın İstanbula Azərbaycanlı iş adamının hədiyə etdiyindən qürur duyduğunu gizlətmədi. Nazir əlavə etdi ki, Azərbaycan və Türkiyə əlaqələri yüksək səviyyədədir. İki dövlət iqtisadi baxımdan sürətlə inkişaf edir. Nazir kiçik xatırlatma da verdi. Azərbaycan ilk müstəqillik günlərini yaşayanda Haydar Əliyev o vaxtları Türkiyə iş adamlarını Azərbaycana dəvət edirdi. Və yüzlərlə, minlərlə Türk iş adamları Azərbaycana gəlib həm Azərbaycana xeyir verdilər, onun iqtisadiyyətini, ümumiyyətlə həyat tərzini dəyişdirdilər. Möhtəşəm açılışın ilk günündə Sezen Aksu, MB və Rusiyanın xalq artisti Nikolay Baskov səhnəni bölüşdülər. Ən unudulmaz an və gecəyə damğa vuran səhnələrdən biri də məhz bu duet oldu. Gün devam eden açılış mərasiminə isə Hollywood ulduzu Diana Kruger və Amerikalı aktör də qatıldı. O gün səhnənin sahibi isə Türkiyə mətbuatının dilindən düşməyən hadisə oldu. Otelə gəldikdə. Butik oteldə 78 otaq və bir kral dairəsi var. Otelin ən bağlı otağı 7500 avrodur. 150 milyona başa gələn və möhtəşəm bir açılışla yadda qalan bu otelin adı artıq uzun müddət yaddan çıxmayacaq. Fidan Quliyeva, Aytan Məmmədova, xüsusi olaraq Aynı için İstanbul.